Afiyet Hanım, necəsiz? Çox sağ olun, siz yaxşı olun. Yaxşıyam. Yaradıcılığınızda hansı yeniliklər var? Yaradıcılığımda son bir ayda demək olar ki, başımız ancaq toylara, xınayaxtılara qarışdığından yeni mahnı son bir ayda hələ yazdırmamışam. Amma keçən ay iki mahnını birdən yazdırdım. Ona görə bu ay planım demək olar ki, keçən ay planımı doldurmuşam. Gözəl mahnılar yazdırdım. Xoş gəlib sən adlanır mahnı, axırıncı yazdırdığım mahnı. Ritmik, gözəl bir mahnıdır. İnşallah üzümüzə gələn aylarda biraz o mahnını geniş işıqlandırmaq istəyirəm. Yəni klip çəkdirməyi düşünürsünüz? Klip olmasa da müəyyən efir məkanlarında oxumaq, yəni mahnını belə deyək də, tanıtımını etmək istəyirəm. Xınayaxta məclislərinin təşkili ilə məşğulsuz. Necədir son vaxtlarda bu Xınayaxta məclisləri kifayət qədər çoxdurmu, yoxsa azalıqmı? Bir balaca durğunluq oldu 2 ay öncə. İndi bax bu ələxüsus da aprel ayında çox yaxşıdır. Hətta yol olur, günə 2 xınamız olur, gün orta, axşam. Allah xalqımıza hər zaman toy qismət eləsin, gözəl günlər qismət eləsin. Biz də gidək öz tövsiyələr, necə deyərlər, öz töhvələrimizi verək daha doğrusu. Daha çox hansı bölgələrdə xınayaxtı məclisləri keçirilir? Artıq deyərdim, bütün bölgələr çox dəb halını alıb. Hətta yerdən gələn o nəsil ki var deyərdim, xınaya hazırlaşan xanımlar, bəylər çox zövqlüdürlər. Yəni, onları hər şeydə bəyəndirmək olmur. Ona görə mən sizi inandırım, elə sürətlə həm dekorasiyalar dəyişir, həm fikirlər dəyişir. Məsələn, 5 il, 3 il bundan əvvəlki xınayaxtılardan əsər əlamət qalmayıb. Çox modernləşib dekorasiyalarda da, hətta gəlinlərin geyimində də, hər şeydə. Bu xınayaxtı biznesində son zamanlarda çox adamları qatılıb, yəni onların sayı hesabı yoxdur. Mən bu sahədə özümü çox xoşbəxt hesab edirəm. Niyə görə? Mənim bir uğurum oldu ki, mən əvvəl yəni, el şənliklərində necə deyərlər, belə bir loru dildə deyəcəm, bişdim və xına sahəsinə mən hazır gəldim. Biraz da özümün pedagog olmağım, folklorlarımızı araşdırmağım, söz ehtiyatımın, söz bazamın çox olmağı, bu şeylər mənə çox kömək oldu ki, mən çünki xınalarda özünüz bilirsiniz, haqqışdalar var, folklorlarımız, bizim adətənələrimiz. Bu şeylərdən, yəni mənim əvvəldən xına işinə məşğul olmamışdan əvvəl də mənim məlumatım var idi. Ona görə də mənə çox asan oldu bu sahə və özümü bu sahədə görürəm. Nə yaxşı da mən bu sahəni, bu sahə məni seçdi. Belə deyəcəm, mən bu sahəni seçmədim. Bu sahə özü məni seçdi və uğurumun birincilərindən biri də odur ki, xına sahəsində mən elə bilirdim mahnı yoxdur. Ona görə mən xınayaxtı sahəsinə mahnı yazdırdım, oxudum. Amma oxuyandan sonra araşdırma apardım. Sən demə inandırım sizi, çox mahnı var imiş. Amma sevilmək məsələsi var. Bu sahədə mənim mahnım sevildi, uğur qazandı və uğurumun birinci səbəbi də o oldu. Yəni, həm də sadə dildə yazılan sözdür. Məsələn, hamı evdə balasına necə deyir? Məsələn, hamının dilinə deyir, balama xınayaxtıdır. Orada elə sözdür, sonra xoşbəxt olsun hamının balası. Mənim balam da onların içində. Sadə el dilində yazılan sözlərdir. Gör, necə gözəldir. Gəncədə xınayaxtıdaydıq. Gəlin haqqışdalar zamanı deyir ki, qaynanama biraz tikanlı sözlərdəndir. Mən də o şeyləri etmirəm, heç bir xınayaxtıda. Amma gəlindir, istəyir belə deyək. Rübabə xanım var, onunla biz xınalarda, o olur oğlan evi, mən oluram qız evi, birbirimizə belə deyişmələr edirik maraqlı. Rübabə xanıma baxdım ki, bəs bəlkə sən deyəsən, mən özümü istəmədim, pis eləyim, belə deyəcəm. Mən heç vaxtı istəməmişəm qalma-qalda oğlum, mən bunu tanıyanlar da bilir. Amma işdir, həyatdır, olur bu sosial şəbəkələrdə, bilirsiniz, mən də insanım, mən robot deyiləm ki, şəkilin altına bir də görürsünüz, öyrədilmiş və yaxud müəyyən jurnalistlər var ki, mən bu yaxında bilmişəm ki, məsələn, şəkilin altına tənqidə açıqam. Tənqidi artıq keçdikdə, mən də insanım, deyirəm cavabını verməyim, sən demə o yazır ki, mən onun cavabını verim və o cavabı götürsün. Siz inanın, o mənə, məsələn, yazan insan, mən onun cavabını verdim, 2 dəqiqə sonra verdiyim cavabı sildim ki, yəni mən onun səviyyəsinə enməyim. Həmin onu istəyirmiş o, çəkib götürüb özündə saxladı və məsələn, son qalma-qallardan biri elə bax, onun məhsulu oldu.
Ondan sonra hətta ortada istədim sosial şəbəkələrdə olmayım. Baxdım ki, zaman tələbi budur. İndi mən 2-3 nəfərə görə səhifəmi bağladası deyiləm. Bəli, qalmaqallar o da lazımymış. İndi dərk edirəm ki, həmin anda açığın deyəcəm, əsəbi oluram və yaxud istəmirəm ki, başıma belə bir şey gəlsin. Özüm də bilmədən hadisələrin mərkəzində oluram. Amma bugünkü gün görürsünüz, keçmişə nəzər saldıqda deyirəm ki, bütün dünyada bu olmalıdır. Tanınmış insanların hamısında, yəni qalmaqal olmalıdır da, yəni bu sənət bunu tələb eləyir. Başqa yolu yoxdur. Mən tanıyanlar bilir, mən çox səmimi insanam və hər şeydə fakta sökənlərlə mən danışıram. Bəli, kiçik hamı da ola bilər, aid insanlarda da. Biri var 17 yaş, biri var 7 yaş. 7 yaş kiçikdir, bəli, amma oğlum yazdılar oğlu yaşında, hətta belə qərəzli yazdı. 7 yaş oğlum yaşı demək deyil. Bu bir. İkinci bir tərəfdən, bu mənim şəxsi həyatımdır. Mənə xoşdursa, məsələn, yəni kənardakının ixtiyarı, mən ixtiyar vermirəm ki, müdaxilə edib fikir bildirə bilərlər, amma bir sərhəd var. Və biraz niyə rezonansa səbəb oldu? Yəni mən ailə qurmuşam. Xeyr, ailə qurmamışam. O şəkillər hamısı klipdəndir. Səni sevən varsa adlı klipdən idi. Sadəcə olaraq ona mən rəvac verdim, niyə elə yazıldı. Bax, həmin bayaq dediyim məsələ burada baş verdi. Bizim bəy gəlin şəklinin altında o çox güman ki, jurnalist olub. Ola bilər jurnalist olub ki, mən yazım bu sözü bu şəklinin altında. Mən də insanam. Ona cavabı qaytarmışam, amma düzdür. Mən də cavabı onu qıcıqlandırmaq üçün yazmışam. Və o cavabdan yola çıxaraq, orada məsələn mən yazmışam, o yazıb, məsələn, müəyyən söz ki, hə, ərinizdir, yazmışam, əcəb eləyirəm, ərim. Və bu söz. Amma bir-birimizi biz tanıma aşamasında yola çıxmışdıq. O subay insan, mən subay insan, subaylığını da sübut eləmək üçün mənim də faktlarım kifayət qədər olduğu üçün mən bunu bugünkü gündə rahatçılıqla danışa bilirəm. Yəni onun indi bu şeyləri mən çox istəmirəm. Bəs son qərarınız necə oldu? Son qərar, yəni biz də bir-birimizi harada tanıyaq? Mən müğənniyəm, o da müğənnidir. Bizim toylarımız bir yerdə, klip çəkdiririk, studiyada oluruq. Biz bir həftənin 5 gününü ən azı bir yerdəyik. Gün orta, məsələn, xınadayam, xınada axıra yaxın bəy gələndə, o da duet ortağım kimi, biz orada duetlərimizi oxuyuruq. Xınadan sonra axşam toylardayıq, proqramlardayıq. Gecə də vəbşə studiyadır, gecə də ümumiyyətlə studiyadayıq. İndi mən harada, üstə də gəl, həm tanıyıram, həm sənət yoldaşımdır. Mən sizə indi elə bilin ki, bax, heç mənə siz sual vermişsiniz. Mən harada tanıyım? Mən bu insanı küçədə, yolda, parkda tanıyası deyiləm ki. Həmişə əsnasında, amma bugünkü gündə fikrimi soruşursunuzsa, sosial şəbəkədə də yazdım ki, yəni bu mövzunu qapatmışam. Səbəbi də, indi çox adam sual verdi ki, səbəb, bilirsiniz, konkret qısqanclıq. Yəni ilk növbədə mən sənətçi olduğum üçün indiyə qədər fikirləşirdim ki, məni anlaya bilən bir insan olsun. O insan da ilk növbədə gördüm anlaya biləcək bir insandır. Amma məsələn, bir 3 toy, 5 toy, 7 toy, 10-cu toyda gördüm, yox. Bu indi artıq özün göstərməyə başlayır. Məsələn, əvvəl şərait yaradırdısa mən telefonla sərbəst danışmağa, bugünkü gündə telefonu əlimdən alır. Biri sifariş verir, bir mahnı Afət xanım oxusun. Orada mənim də, bilirsiniz, sənətçilərdə səs əhval-ruhiyyə iləndir. Əhval-ruhiyyə, ümumiyyətlə hər bir sahə, sizin sahədə əhval-ruhiyyə olmasa, oxumaq da alınmır. Mən də baxdım, əhval-ruhiyyəmə təsir eləyir. Biz mədəni insanlarıq, bugünkü gündə də salam sağolumuz yerindədir. Əlimdən də nə kömək gəlsə, hər bir yerdə edəcəm, yəni düşmən olası deyilik. Sözümüz, türklərin gözəl bir sözü var, anlaşamadıq. O anlaşamadıq sözün içində hər şey var. Çox güzel. Ümumiyyətlə, ikinci dəfə ailə həyatı qurmağı düşünürsünüz? Bunu mən əslində düşünmürdüm. Mənim ailə təhsil almaq üçün oğlum istəyir xaricə getsin. Və o mənə belə bir söz dedi ki, mama, sən də vaxtında ailə qurmadın. Mən səni burada rahat, yəni sən ailə qurardın, mən də rahat gedərdim. Sən burada tək qalırsan. Mən də dedim, belə zarafatla dedim, vaxtı deyəndə, indi də vaxtıdır. Hələ çox müğənnilər var mənlə yaşı, təhlə ailə qurmayıblar. Bilirsiniz, mən erkən ailə qurduğum üçün mən yaşımı gizlətmirəm, 37 yaşım var. Bunu bilənlər bilir. 16 yaşında ailə qurmuşam, ona görə 19-18 yaşında oğlum.